Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Qazı, suyu, ışığı daimidir. Sənədi, kupçadı, evin və torpağın qiyməti 75 min manat. İpoteka üçün də yararlıdır. Yerləşdiyi yer Sabunçu rayon Savalan qəsəbəsidir. Məktəbə və baxçıya da yaxın məsafədədir. İmumi yaşayış sahəsi 110 kvadratdır. Sol tərəfdən evin arxasına və sağ tərəfdən də zirzəmisinə keçid var. Həyətə də 2 maşın rahatlıqla daxil olur. Sol tərəfdə balkonu, mətbəxdən də balkona çıxış var. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3 onlu. Girişdə sol tərəfdə mətbəx yerləşir. Qeyd etdiyim kimi mətbəxdən də balkona çıxış var. Evin qiyməti 75 min manat. Real alıcıya indirim mümkündür. Yerləşdiyi yerdə Sabunçu rayon Savalan qəsəbəsidir. Dəhlizin sonunda solda bir yataq otağı, hamam və sanitar qovşaq ikisi birlikdə. Dəhlizin sonunda sağda 3-cü yataq otağı. Və girişdə sağ tərəfdə isə qonaq otağı yerləşir. 4-ün 6-ya inşa olunubdur. Vitraj pəncərədir. Evin də sənədi qeyd etdiyim kimi kupçadır. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Savalan qəsəbəsində. Məktəbə, baxçıya və mərkəzi yola yaxın məsafədə 2 sot torpaq sahəsində kupçalı 3 otaq həyət evi satılır. İpoteka üçün yararlıdır. İmumi yaşayış sahəsi 110 kvadratdır. Sənədi kupça qiymət 75 min manat. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.